sevgi, eşq, məhəbbət, ya adi həvəs? Nə fərqi? Sən üçün hamısı birmiş. Bir kimsə dünyanın işini bilməz. Qorxduğun nə varsa başa gələrmiş. Dözülməz nə varsa sevənlər dözür. Allah, nə çətinmiş eşq dediyimiz. Mənim varlığımın mayası, özü, səni adətinmiş eşq dediyimiz. Sus, ahım tutar səni, gəlib qəfildən gözünün üstünə çökər, bilməz. Sən mənim yaramı öpə bilərsən, ağrıma bir sığal çəkə bilməzsən. Mənə məsləhətmi? Etmə, eləmə. Mən yaxşı bilirəm mərd işi nədir. Mənim sən dediyim eşq imiş demə. Sənin eşq adında fərd işin nədir? Çəkil. Bu çirkabdan qoy mən də dadım. Ömrümcə çəkdiyim bəsim deyilmiş. Sonradan mən sənə baxıb anladım. Xəyanət sifətmiş, isim deyilmiş.